keçə özü dəyərlidir. Oçu qaldı qədər ki, su ola. Daha dəyərlidir. Niyə dəyərlidir? Hədis İmam Baqırdan budur. Buyurur: "Əməl-us-salih fiha etdüyün hər bir xırda əməl, bax, bir zikrin, bir subhanallahon, bir namazın min ayın zikrindən, namazından, subhanallahondan üstündür." Səbu gecə bir Subhanallah desəyirsən, elə bil 1000 Subhanallah desəydin, o bir Subhanallah bu 1000-dən üstündür. İn nəzəlləhu fi laylatul qadr və ma atraka ma laylatul qadr. Laylatul qadr xeyrüm min əlf şəhr. 1000-dən üstündür bu gecə. Bu gecə mələklər nasil olur. Salam deyirlər iman əhline. Həm salam deyirlər, həm gözbüz aydın olsun. Həm dualarınıza amin deyirlər. Dua ilə mürdüz indi, mələklər amin deyir. Hətta oxumuşam, Həzretə Cəbrayil nazil olur bu gecə, bəzi insanlara salam verir. Həzret Cəbrayil o vəziyyətli mələkdir. Ya. Salam verir. Yetər ki, həqiqi tövbə eləyib bu gecə, həqiqi İmam Rıza məscidin yanından keçəndə gördü bir dil əs-taghfurullah. İmam Baxto ona dedi: "Sən tövbən, həqiqi tövbə deyil." Dedi: "Niyə elədirsən, ağa? Çünki sən o günahı yenə də eləmək niyyətindəsən. Tövbəni dilində deyirsən. Belə tövbə yox. Bir dənə qop belə ruhunla, canunla sənin yervə də deyirəm, öz yervə də deyirəm. Gətir hansı günahdı gözünün qabağına keçirdin. Əs-taghfurullah, Rabbi və tövbəyə. Allah qayıtmayacam ona." Sən əlimdən tutqa itmək istəmirəm mən ona qaytmaq istəmirəm. Mən səndən kömək istəsəm mənə kömək edərsən, sənə sual verərəm. Yəni ki, desən edərəm. Bir də Ələlə salam sizdən kömək istəsə edərsiz, bu gecə onunla bağlıdır ya. Qalbiz ona dəymir. Bir də bu gecə 50 sm mənə falan kömək edəyərsiz, yox edəmərsiz. Ham edərdə. 50 sm kömək istəyib abi bizə bilirsiz. Hədis yazmışam. Hədis budur. Di mənə kömək edir köməy edin. Nə üçün kömək istəyənəliycan? Bir vərain və ictihadın və iffətin və sədadın. Təqvavuzla mənə kömək edin. Çalışmağınızla mənə kömək edin. İffətinizlə mənə kömək edin. Sabatınızla mənə kömək edin. Möhkəm olun. Kömək istəyirəm, siz də mənə kömək edin. Belə görmək istilər bizi. O əmirəli mömininki bu gecə zərbətlənib səndən məndən köməyi bud istəyir. Demə köməyini. Bizim adımızı daşıyırsınız biz indi pis yaxşı adını daşıyırıq. deyirlər bizə onun tərəfdarları. yaxşı deyildə biz də belə. biz də belə. adam çox narahat edən bir sözdür. gəl kömək eləyin. Allah səlam bu gecə əlini uzadır sənə mənə. tutursuz əlindən. ağacan sən özün möhkəm tutbiz müəllimizdən biz çəkməyə əlimizi sənin əlindən çəkməyək o insanların əlindən ki onlara ehtiyacımız var. Bu bir yadıma düşdü birimiz. Sıra deyir əlimi üzmə ələmdar ətəyindən. Tutun əllərindən bu məsumun. Deyin sən bizim əlimizdən möhkəm tut özün apar bizi özün. Özün kömək el bizə Əliycan. Həqiqi bir tövbələr elə çətindir ki tövbə sit mələklər baxır bəzi insanlara deyir çaş bu insanlar xalq olmuyedi. Ondan sonra deyir ki çaş biləydilər heç olmasa nə üçün xalq olublar da, xalq olublar heç olmasa biləydilər niyə xalq olublar, niyə yaşayırlar. Ondan sonra deyir çaş bildiklərini heç olmasa əməl eləyidilər. Dördüncü sözlədə budur. Çaş indi günah eləyiblər, elib də tövbə eləyidilər. Bunu diləmə istəmir başər. Nə istəyi başər mən bilmirəm. Allah deyir bu gecə gəl tövbə elə. Bağışlayım səni son sözlərimlə zikrim müsibətə tərəf gedim. Allah dey bu gecə tövbə ilə bağışlayım səni. Mehrban Allahımız deyir. Səni səndən, məni məndən çox istəyən Allahımız deyir. O Allah ki, günah eləyəndə yazmaq istiyən mələklər dey dəyən, dayanun, yazmayın. Bir 7 saat qoymur yazmağa. 7 saat. Hədis budur. Deyir yazma. Yaz mələk oyun olsun, bəki peşman olar heç. Bir var yazasan, sə o pozulsan heç yazma ki, pozmayasanda. O Allahımız ki tövbə elyəndən sonra o, mələklərə də ümütdürür ki, mələğin yanında üzüqara olmayaq. Üzüqara olmağımızı istəmir Allah bizimə. Elə sən özün kömək ol bizə ya Rəbb-ül-aləmin. Bu gecənin hörmətini and verirəm sənə. Bu gecə hansı gecədir? Bu gecə sən iftar elədün, düzdür? İftar elədik. Bu gecə Əl-Ələsəlam Ümmücülsün evinə gedir iftar eləməyə. Gəlir qızı Ümmücülsünün evində iftar eləs qızı gətirir qabağına yemək qoyur. Süt qoyur, duz qoyur, çörəyə qoyur. Deyəsən elə bir süfrədə biraz çox oldu ya. Ya südü götürür, ya duzu. Bilmirsən atana necə iftar eləyir. Ondan sonra iftar eləyəndən sonra çıxır bayıra deyir. Çıxdı bayram. Dayandı bir keçə bir səmaya baxdı. Bilmirəm bu vaxtlar idi Əmirül-Müminin səmaya baxdı. Ondan sonra dedi vallahi and olsun Allah'a ma kəzibtu və la küzibtu. Gecə bu gecədir mənə peyğəmbər yalan deməz. Artıq bilir. And olsun Allah'a o gecə bu gecədir. Ma kəzibtu və ma küzibtu. Ondan sonra deyir qızım mən getməliyəm. Məscidə gedir. O attımlarını atır o attdılar ki daha axırın zəfətəc. O matçda tərəf. Bax gedir ağa. Qoçul onunla getsəndə. Başə çöməyləyə bildin bu keçən. Rəli can məndə qetmək istəyirəm səndən. Ütsdə biləm ged çatsın hələ. <laughs> gəldi çatdı gəldi çatdı məçidə ondan sonra bir də baxdı səmaya gecə vaxtı idi dedi gecə sən şahitsən ki bu günə qədər əlini bu vaxta yatan görmədin mən bu gecə heç vaxt yatmamışam o gecəki oyaq qalmaq lazımdı o anlar sübtdən qabaq əli Əli salam həmişə o gecələrdə oyaq idi bir qismini oyaq idi Ondan sonra gördü bir şəxs məsciddə uzanıb, üzü qoyulu uzanıb. Onu yerindən qaldırdı. Ditib belə yatmazlar. Allah xoş getmir. O şəxs o şəxs idi ki, Əhl-i İslamın qatil olacağı İbni Mülzəm idi. Ondan sonra gəldi mihraba tərəf. Getdi namaz qıldı. Alnını qoydu səcdəyə. Ali səcdədən qalxacaq. Sanki alam Əli Hətir Əli qağma. <laughs> Məlun deyir ki, gəldi, ibn Mülçəm gəldi, Ələləsəlam başını səcdədən qaldıranda mükəmməl şəkildə qılıncla vurdu. Ələləsəlamın başından vurduqdan sonra Ələləsəlam dedi: "Vallahi, vallahi Fustu birrəbəl-Kəbə." And olsun Allahə Əli qurtuldu. Bu səs gəldi oğlumdan. Coydan nido gəldi. Tam medəd erkanun huda. Hidayətün sütunları açdı ki. Oqlıncı Əliyinin başına yox hidayət sütununa vurdun İbn Mülcəm. Ay məlun. Hidayətün sütunlarısındı. Qutla İbn Əmmel Mustafa peyğəmbərin amisi amisi oğlu Əliyini vurdular bax bu gecə idi. Balaları yığışdı başına. Xanım Zeynəb yanında da, İmam Hüseyn yanında da, İmaməsan yanında da. Əvvəl Fəz yanında da, Ummu Gülsum yanında da. Bu gecədəki Əli əslam hərdən gözünü açır, hərdən yumur. Bu gecədəki qızı Zeynəbə elə görmək istəmir. Təxminən ömrünün axır gecələri idi ki, İmam Hüseynin gətirdi, qoydu əlinə Əbülfəzrin əlinin üstünə. İkisini tutdu əlini belə. Yəni Əbülfəz Hüseynindən ayrılmayaq. Qolların qələm olsa da belə Hüseyni tənha qoyma. Bu gecə idi. Bu gecə çox çətindi. Bu gecə çox ağır gecədir. Bu gecə yetimlər yığıb Əliyinin qapısına süd gətiriblər hələsi. Nəselə məystilər, adam olaraq bir şey eləməsilər, bilmirəm amma nəyinə nə sə. Amma heç nə elə bilmirlər. Əl-ələ İslam getməlidir bu gecə. Ağacan qurban olaraq səni. Tənhə ha qoyub bizi gedirsən. İnşallah mən duanı axırda edirəm bu işsün əziz qardaşımız.